Lütfüzade kimdir? Bizim Lütfüzade kimi tanıdığımız Lütfəli Rəhimoğlu Ələsgərzadə 1921-ci il fevralın 4-də Bakı şəhərində anadan olmuşdur. Tehran Üniversitetinin elektrik mühəndisliyi ixtisası üzrə 1944-cü ildə bitirmişdir. 1959-cu ilə qədər Amerika Birləşmiş Ştatlarında Massachusetts Texnologiya Üniversitesinde və Columbia Üniversitetlərində magistr doktorluq elmi dərəcəsi almış professor kimi fəaliyyət göstərmişdir. 1959-cu ildən Berkeley Üniversitesinde professor, 1963-cü ildən isə elektrik mühəndisliyi və kompüter elmləri kafedrasının rəhbəri işləmişdir. Son vaxtlarında ömürlük professor və Soft Coping İnstitutunun direktoru kimi fəaliyyət göstərmişdir. 5 fundamental elmi nəzəriyyə təklif etmişdir. Amerika Birləşmiş Ştatlarının Berkeley şəhərində informasiya texnologiyaları üzrə Zade Institutu yaradılmışdır. Elmi zət çevirmə kimi tanınan işi diskret və rəqəmli idarə etmə informasiya və kommunikasiya sistemlərinin yaradılmasının əsasını qoymuş bir elmi nəzəriyyədir. Məşhur vəziyyətlər fəzası dinamik sistemlərin idarə olunma və müşahidə olunma nəzəriyyələrini müasir idarə etmə elminin əsasını təşkil edir. Amerika Birləşmiş Ştatlarının Milli Kozmik Tədqiqatlar Mərkəzi, yəni NASA, bu nəzəriyyələr əsasında idarə etmə sistemlərini tədqiq edir, layihələndirir və tətbiq edir. Ən böyük nəzəriyyəsi qeyri-səlis məntiq nəzəriyyəsidir. Bu nəzəriyyəyə riyaziyyatın əsası olan ikili çoxluq anlayışını yeni ifadə vermişdir. Elmə qeyri-səlis çoxluq məntiq ölçüsünün daxil edilməsi təbiətdə və cəmiyyətdə gedən proseslərin qeyri-müəyyənliyini daha adekvat vəziyyətə almağa imkan yaradır. Akademik dairələrdə professor Lütfüzadənin işi mübahisəli sayılır və hətta rişxəndlərə də tuş gəlirdi. Bu qismən onun işinin başqa riyazi sahələrini sorğu-suala çəkməsi və yeni nəzəriyyənin terminologiyası ilə bağlı idi. New York Times qəzetinin mərhuma həsr olunmuş məqalələrində deyilir. Məqalədə Lütfüzadənin araşdırmalarının təsirindən bəhs olunur. Belə ki, Google Scholar saytına əsasən, Zadənin 1965-ci ildə nəşr etdiyi qeyri-səlis çoxluq nəzəriyyəsi 90 mindən artıq elmi əsərdə iqtibas olunub və riyazi konsepsiya elektron cihazlarda tutmuş hava proqnozuna dək müxtəlif sahələrdə istifadə olunub. New Mexico Üniversitesindən professor Timothy Ross deyir ki, nəzəriyyə hüdudları qeyri-müəyyən və dəqiq olmayan informasiya kütləsini araşdırır. Almaniyanın Jena Üniversitesinin professoru Dov Sens isə bu nəzəriyyə və reallıq arasında bir körpü idi, deyirdi. Soft coping nəzəriyyəsi, qeyri-səlis məntiq, süni neyron şəbəkələri, genetik alqoritmlər, xaos nəzəriyyəsi və ehtimal nəzərə çıxarma paradigmalarının intellektual kombinizasiyalarını özündə əks etdirərək yeni texnologiyanın əsasını təşkil edir. Soft coping nəzəriyyəsi çox böyük bir mövzu olduğundan hazırda sizə çətin gələ bilər. Gələn görüşlərdə mən bu barədə sizə dəqiq məlumatlar verəcəm. Sözlə işləyən kompüterlər nəzəriyyəsi əsasında işləyən kompüterlərdə informasiyanın granulizasiyası kimi sözlər, cümlələr istifadə olunur. Bu tip kompüterlər təxmini məntiqin nəticə çıxarma qabiliyyətinə malik olan və təəssürat əsasında informasiyanı işləyə bilən insan beyninə və adekvat texniki modeldir. Təəssürat nəzəriyyəsi dəqiq ölçmə aparmadan ətraf aləm haqqında tez və dolğun informasiya almaq üsullarını verir. Bu nəzəriyyənin məqsədi insanda mövcud olan oxşar süni təsərrüfat sisteminin yaratmağı prinsip və üsullarını verməkdir. Qeyri-səlis məntiq idarə etmə və coping sahələrində 54 beynəlxalq jurnalın elmi direktoru və redaksiya heyətinin üzvüdür. Dünyada əsərlərinə ən çox istinad edilən alim sayılır. Təkcə 1990-2000-ci illərdə onun əsərlərinə 36 mindən çox istinad edilmişdir. Bir çox xarici ölkə akademiyalarının üzvüdür. Çoxlu sayda mötəbər cəmiyyətlərin və fondların mükafatlarına layiq görülmüş medallarla təltif olunmuşdur. Onlar xarici dövlət və ictimai təşkilatların fəxri doktorudur. Ələsgərzadə 2001-ci il mayın 16-sında Azərbaycan fəxri üzvü seçilmişdir. Lütfüzadənin Stella və Norman adlı iki övladı var. Lütfüzadə 6 sentyabr 2017-ci ildə 96 yaşında vəfat etmişdir. Mən sizlərdən biri.
Bugün sizə Azərbaycanın fəxri akademik Lütfüzadə barəsində məlumat verdim. Onun elmi layihələri barəsində gələn görüşlərdə daha açıq danışacaq. Bəyənməyi və takip etməyi unutmayın. Gələn görüşlərə qədər.